Children, salam uşaqlar. Bizim bugünkü dərsimiz American English File 3-cü kitabındandır bu səfər uşaqlar. Mən burada sizə həm də onu bildirmək istəyirəm ki, yəni bu kitabın səviyyəsini sizlərə göstərmək istəyirəm. Gördüyünüz kimi burada B1-i artıq tam öyrənmiş oluruq və B2-yə addımlamış oluruq. Bu kitabda bu kitabların gördüyünüz kimi bütün növləri üzrə, bütün səviyyələri üzrə dərsləri biz canlı şəkildə, onlayn şəkildə keçirik və bizim canlı dərslərimizə həm məni, həm kameramanımızı görəcəksiniz. Bizi qarşılıqlı sizə çox yaxşı bir dərs keçəcəyik və dərsimizdə hər şey ətraflı şəkildə istədiyiniz kimi olur. Qiymətlər siz istədiyiniz kimi, vaxt siz istədiyiniz kimi, həftədə neçə dəfə istəyirsiniz, neçə saat, hamısı sizin istəyinizə uyğun olur uşaqlar. Və bizim canlı dərslərimizə qoşulmaq üçün əlaqə nömrəmiz də var. Əlaqə nömrəmiz 055-923-8047 nömrəsidir. Buraya yazaraq bizim canlı dərsimiz haqqında ətraflı məlumat ala bilərsiniz. İndi isə gəlin çox uzatmadan öz dərsimizə keçək. Bugünkü dərsimiz Vocabulary Bank'dır, Food and Cooking'dəndir. Biz Cooking dərsini sizə izah edəcəm Vocabulary dərsinə aid olan hissəni və əgər bu dərslərin tam şəkildə öyrənmək istəyirsinizsə, yenə dediyim kimi bizim əlaqə nömrəmiz 055-923-8047 nömrəsinə yaza bilərsiniz. Yəni, bu göstərməkdə sizə məqsədim olur ki, biz dərsləri bu üsulda keçirik və kitabı başdan ayağa kimi sizə mənimsədirik və ilk 3 dərsdə siz effekt görürsünüz və artıq sizdə necə irəliləyiş olduğunu özünüz görürsünüz. İndi isə gəlin uzatmadan dərsimizə keçək. Make the words and pictures. Sözləri şəkillər ilə birləşdirindir. İlk öncə dinləməmizi dinləməmişdən əvvəl gəlin birləşdirək. Uşaqlar, bildiyiniz kimi burada roasted deyil. Roasted, ondan sonra grilled və fried hər üçü də qızardılmış deməkdir. Məsələn, roasted da nəyə qızarda bilər? Yəni, çox roasted chicken, qızardılmış toyuq deyirlər. 3 yazıraq bura uşaqlar ona görə. Bunların hamısını sonra dinləmədə yoxlayacağıq. Baked, pişmiş deyir uşaqlar. Pişmiş də birinci şəkildədir. Gördüyünüz kimi pişib ki, bu şəkildə görünür. Və biz grilled, yəni yenə qızardılmış mənasını verir və altıda gördüyünüz kimi siz yəqin grill sözünü eşitmisiniz və o da yenə eyni mənanı verir. Bu səfər səfərləməmişsə əti qızardı. Uşaqlar, fried də qızardılmış deməkdir və bu səfər gördüyünüz kimi bu da, məsələn, fried egg, qızardılmış yumurta mənasını verir. Glazok deyə keçir Azərbaycanda. Ondan sonra isə uşaqlar, steamed buxarlanmış deməkdir və türklər buna haşlanmış deyir. Bəzən haşlanmış şeylər də olur. Bu da 5-3 aləliyik. İndi isə gəlin dinləyək görək, biz doğrumu yazmışıq. İndi mənalarını sizin üçün bilə deyirəm. Videonu mən deyiliksə duydurub yaza bilərsiniz. Boiled, qaynadılmış. Roasted, qızardılmış. Baked, pişmiş. Grilled, qızardılmış. Fried, qızardılmış. Steamed, buxarlanmış. İndi isə gəlin, sizə dinləməni dinlədim. Cooking. 4. Boiled. 3. Roasted. 1. Baked. 6. Grilled. 2. Fried. 5. Steamed. Gəlin sizlər üçün dinləməni bir daha qoşun. Bu səfər isə rüzgə ilə göstərməyəcəm. 1.3 Cooking. 4. Boiled. 3. Roasted. 1. Baked. 6. Grilled. 2. Fried. 5. Steamed. Və
Bəli uşaqlar, indi sizə mən dinləməmizi dinlətdim. Bugünkü dərsimizə bu qədər uşaqlar və axşamda bilirəm, səhifənin sonunda phrasal verbs deyə bir bölmə var. Həmin onun izahı da birazdan kanalda olacaq. Mən yalnızca birinci bu hissəni çəkdim və o hissəni bu video içində yox, daha ətraflı şəkildə sizlərə göstərmək istədiyim üçün mən yəni onu ayrıca çəkməyi düşünürəm və daha yaxşı çəkirəm. Bugünkü dərsimizə bu qədər uşaqlar, gələn dərslərimizə görüşənə dək və unutmayın ki, canlı dərslərimizə qoşulmaq istəsəz, 055-923-8047 nömrəsindən ətraflı şəkildə məlumat alacaqsınız, hansı proqram üzrə gedirik, kitabı neçə aya qutararıq və yaxud sizdə neçə günə effekt görərik və s. Bu cür suallarınızın hamısı bu əlaqə nömrəsindədir. Sağ olun, salamat qalın, gələn dərslərimizə görüşənə dək.